Axşamınız xeyir, xoş gördük sizi, hörmətli tamaşaçılar. Azad Azərbaycanla Vergilər Nazirliyinin birgə layihəsi olan İqtisadi Zona həftənin əsas iqtisadi xəbərlərinin təqdimatı və şərhi ilə qarşınızdadır. Studiyada Günel Bəhramqızıdır. Bu həftədə İqtisadi Zonada sizi maraqlandıran mövzuları araşdırmağa çalışmışıq. Təfərrüatlardan xəbər tutmazdan əvvəl anonslarımıza nəzər salaq. Sosial mənzilləri güzəşlə əldə etmək üçün vətəndaşların qeydiyyatına nə vaxt başlanılacaq? Valyuta dəyişmə məntəqəsi açmaq üçün nə tələb olunur və kimlər belə məntəqə aça bilər? Yeni avtomobillərin qiyməti düşür, ikinci əl avtomobillər isə bahalaşır. Səbəbi iqtisadi zonada. Geridə qoyduğumuz həftə maraqlı iqtisadi hadisələrlə zəngin oldu. Həftənin ən maraqlı iqtisadi yeniliklərindən hazırladığımız xəbər blokuna nəzər salaq. 2017-ci ilin 4 ayı ərzində Az-Export-Az portalına 42 ölkədən ümumi dəyəri 111 milyon dollardan çox olan ixrac sifarişləri daxil olub. Ən çox tələb olunan məhsullara şərab, soğan, noxud, göbələk, yumurta, kərə yağı, pendir, pambıq yağı, nar şirəsi, fındıq ləpəsi, quru süt, toyuq əti, günəş paneli, mühərrik yağı daxildir. İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin analitiki Ramil Hüseynin sözlərinə görə, Azərbaycan məhsullarını ən çox rusiyalı sahibkarlar sifariş verib. Bundan başqa Gürcüstan, Türkiyə, Amerika Birləşmiş Ştatları, Kanada, Çin, Hindistan və digər ölkələrdən də sifarişlər daxil olub. 4 ay ərzində Azərbaycan Respublikasından 34 milyon dollarlıq pomidor ixrac olunmuşdur. 28 milyon dollarlıq Azərbaycan Respublikasından fındıq ləpəsi ixrac olunmuşdur. Həmçinin 20 milyon dollar həcmində pambıq lifi ixrac olunmuşdur. Onu da qeyd edeyim ki, pambıqçılığın inkişafı ilə bağlı görülən tədbirlər artıq pambıq lifinin ixracına da öz təsirini göstərir. Belə ki, ötən il müvafiq dövrü ilə müqayisədə pambıq lifinin ixracı 7,3 dəfə artmışdır. Azərbaycan vətəndaşları bu ilin aprel ayında Türkiyədə 65 ev satın alıblar ki, bu da əvvəlki aylə müqayisədə 30% çoxdur. Ümumiyyətlə, Azərbaycan vətəndaşları bu ilin yanvar-aprel ayları ərzində Türkiyədə 224 ev alıblar. Bu da illik müqayisədə 4,2% artım deməkdir. Azərbaycan vətəndaşları apreldə Türkiyədə ən çox ev alan xarici vətəndaşlar arasında 7-ci yeri tutublar. Azərbaycanı bu siyahıdə 245 evlə İraq, 185 evlə Səudi Ərəbistanı, 169 evlə Kuveyt, 99 evlə Rusiya, 81 evlə Əfqanistan və 74 evlə Almaniya qabaqlayıb. Ümumiyyətlə, bu ilin ilk 4 ay ərzində ev alan xarici vətəndaşların siyasında isə Azərbaycan, İraq, Səudi Ərəbistanı, Kuveyt, Əfqanistan, Rusiyadan sonra 6-cı yeri tutub. Xatırladaq ki, Azərbaycan vətəndaşları Türkiyədə 2016-cı ilin aprel ayında 47 ev alıblar. Ümumiyyətlə, 2016-cı ilin yanvar-aprel ayları ərzində isə Azərbaycanlara ev satışı 215 ədəd təşkil edib. Bakı Shopping Festivalı dövlət büdcəsinə 5,6 milyon manat gəlir gətirib. Mədəniyyət və Turizm naziri Əbülfəz Qarayev festivalın yekununa həsr olunan mətbuat konfransında belə deyib. Nazir qeyd edib ki, bu göstərici festivalın təşkilinə çəkilən xərcləri əhəmiyyətli dərəcədə üstələyib. Festivalda 205 mağaza iştirak edib. Onlardan 172-si ƏDV-nin qaytarılması proqramının iştirakçısı olub. Təsdiqlənmiş fakturalar üzrə ümumi dövriyyə 18 milyon 167 892 manat olub və banklar alıcılara 1 milyon 800 manat məbləğində ƏDV qaytarıb. Aprel ayında ölkəyə 187577 turist gəlib. Bu, ötən ilin aprel ayı ilə müqayisədə 23% çoxdur. Bundan başqa, mayın ilk 10 günündə Azərbaycana səfər edən turistlərin sayı 70776 nəfər olub. Bu isə ötən ilki göstəricidən 32% çoxdur. Qeyd edək ki, növbəti festivalda 500 ədəd ticarət obyektinin qoşulması, taksifri sisteminin tətbiq olunan müddətinin artırılması da nəzərdə tutulur. ƏDV hesabına, yəni hesablasaq 2 milyon 800 manat, amma ümumi vergilərin yəni əldə olması shopping festivalının iştirakçıların tərəfindən verilən statistika görə 5,6 milyon manat dövlət büdcəsinə əlavə vəsait gətirir. Bu da bu tədbirin səmərliliyi təxminən 6 dəfə çox vəsait dövlət büdcəsinə qayıdıb bizim xərclərimizin müqabilində. Neft bazarındakı durğunluq OPEC ölkələrini yenidən bir araya gətirib. Viyanada toplaşan quruma üzv ölkələrin nümayəndələri hasilatın daha 9 ay müddətinə uzadılması ilə bağlı razılığa gəliblər. Lakin 5 saata qədər davam edən görüşdə tərəfləri razı salmaq heç də asan olmayıb. Hasilatın azaldılması ilə bağlı anlaşmanın 6 ay deyil, 9 ay uzadılmasına səbəb
yarım illik müddətin qış mövsümünü tam əhatə etməməsi və soyuq aylarda qiymətin tez-tez dəyişməsidir. Bu üzdən 24 ölkə hasilatın uzadılması üzrə sazişin müddətinin 6 ay əvəzinə 9 ay uzadılmasını məqbul hesab edib. Liviya və Nigeriya əvvəlki tək öhdəliklərdən azad ediləcəklər. Kuveytin neft naziri İssam Marzuq isə qeyd edib ki, OPEC texniki komitəyə bazardakı vəziyyəti izləməyi də tapşırıb. Onun sözlərinə görə, gələcək fəaliyyət monitorinq komitəsinin məlumatlarından və tövsiyələrindən asılı olacaq. Görüşün sonunda OPEC və quruma üzv olmayan ölkələr bəyannamə imzalayıb. Mövcud anlaşmaya görə, qurum ölkələri sutqalıq neft hasilatını 1,2 milyon barel, təşkilata daxil olmayan ölkələr isə 558 min barel azaltmalıdır. Dünya enerji bazarında neftin qiymətinin sabitləşdirilməsi istiqamətində təşəbbüslərə qoşulan ilk ölkələrdən biri kimi Azərbaycan da Viyana anlaşmasının müddətinin uzadılmasına razılıq verib. Energetika naziri Natiq Əliyev bildirib ki, anlaşmanın müddətinin uzadılması Azərbaycanın maraqlarına tam uyğundur. Azərbaycan bu sazişin gələn ilin sonuna kimi davam etdirilməsində də heç bir problem görmür. Ümumiyyətlə, toplantıda ötən ilin noyabrın 30-da imzalanmış razılaşmanın öhdəliklərinin həm OPEC ölkələri, həm də kartelə daxil olmayan dövlətlər tərəfindən yerinə yetirilməsi təqdir olunub. Bildirilib ki, hasilatın azaldılması ilə bağlı öhdəliklərə OPEC ölkələri 104%, qeyri-OPEC ölkələri isə 102% əməl eləyib. Məhz buna görədir ki, neftin bir bareli dünya bazarında 50-55 dollar civarında dəyişir. Təşkilatda hesab edirlər ki, anlaşmanın müddətinin uzadılması dünya bazarında qara qızılın qiymətinin sabit qalmasına şərait yaradacaq. Üstəlik, bu addım dünya neft ehtiyatlarının 5 il əvvəlki səviyyəyə qədər azaldılmasında önəmli rol oynayacaq. Son 3 ildə toplanmış ehtiyatların bu ilin sonuna qədər sərf olunacağı gözlənilir. Səudiyyə Ərəbistanının energetika naziri Xalid Əl-Fali hesab edir ki, hasilatın azaldılmasının əvvəlki səviyyədə saxlanılması olduqca təhlükəsiz və məqsədə çatmaq üçün təminatı olan bir üsuldur. Onun fikrincə, ehtiyatların azalması bu ilin 3-cü kvartalında sürətlənəcək. 2018-ci ilin 1-ci kvartalında isə neft ehtiyatları son 5 ilin orta göstəricisinə bərabər olacaq. Səudiyyəli nazir düşünür ki, Amerika Birləşmiş Ştatlarının şist neft hasilatını artırması belə OPEC-in məqsədlərinə çatmasına mane olmayacaq. Elnur Teymiroğlu, İqtisadi Zona. Valyuta tənzimi haqqında qanuna edilən dəyişikliklərdən sonra artıq fiziki şəxslər də valyuta dəyişmə məntəqəsi aça biləcək. Amma bunun üçün ondan girov tələb olunacaq. Bir sözlə, qısa vaxtdan sonra şəhərimizdə valyuta dəyişmə məntəqələrinə rast gələcəyik. Bu məntəqənin fəaliyyəti üçün nələr tələb olunur və kimlər valyuta dəyişmə məntəqəsi aça bilərlər? Növbəti sujetdə bu suallara cavab veriləcək. Qanunvericiliyə əsasən girov vəsaitinin məbləği məntəqənin yerləşdiyi yerdən asılı olaraq dəyişir. Məntəqə Bakıda fəaliyyət göstərəcəksə, 50 min manat və 50 min dollar girov tələb olunur. Abşeron rayonunda, Sumqayıt və Gəncə şəhərlərində valyuta dəyişmə məntəqələrinə sahib olmaq istəyənlər 25 min manat və 25 min dollar girov ödəməli olacaq. Digər bölgələrdə isə bu məbləğ 10 min manat və 10 min dollar təşkil edir. Girov məbləği rüsum deyil və bu sadəcə girov olaraq təqdim olunur və girov təqdim etmiş şəxs artıq müəyyən müddətdən sonra valyuta dəyişmə məntəqəsinin fəaliyyətinə xitam verərsə, o zaman girovunu tam məbləğdə geri almaq imkanına malik olacaq. Bu fəaliyyətlə məşğul olan şəxslər o vəsaitləri Maliyyə Bazarı Nəzarət Palatasında yerləşdirməklə sanki həm bir-bir məsuliyyət hiss edəcəklər. Eyni zamanda gələcəkdə bu valyuta dəyişmə məntəqələri ilə baş verən hansısa bir anlaşılmazlıq, təbii ki, məhkəmə müstəvisinə keçdikdən sonra, əgər orada hansısa bir dövlətə və yaxud hansısa bir şəxsə qanunla müəyyənləşdirilmiş hansısa bir cəza müəyyənləşəcəksə, o halda həmin vəsaitlərdən istifadə olunacaq. Valyuta dəyişmə məntəqəsi açmaq üçün Maliyyə Bazarlarına Nəzarət Palatasından lisenziya alınmalıdır. Palataya müraciət zamanı isə ərizə ilə yanaşı ərizəçinin sahibkarlıq fəaliyyəti ilə məşğul olduğunu təsdiq edən sənədin, yəni VÖ-nün sürəti olmalıdır. Eləcə də həmin şəxsin vergi borcunun olmaması və iqtisadi fəaliyyət sahəsində cinayət törətməməsi haqqında arayış təqdim edilməlidir. Bundan başqa, lisenziya almaq üçün rüsum da ödənilməlidir. Güvan olur ki, böyük olmayacaq, çünki görəb məbləğləri hələ kifayət qədər böyükdür. Və nəsə də, palat 3 gün ərzində həmin müraciətə baxmaqla, müraciətlə bağlı təbii ki, müraciət edən şəxsi məlumatlandıracaq və əgər sənədlərdə hansı bir çatışmamazlıq varsa, həmin çatışmamazlığın aradan qaldırması üçün ərizəçiyə 10 gün vaxt veriləcək. Bəs valyuta dəyişmə məntəqələrinin fəaliyyətinin bərpa olunması maliyyə sektoruna, sahibkarların fəaliyyətinə necə təsir göstərəcək? Valyuta dəyişmə məntəqələrinin olmaması qara bazarı aktivləşdirirdi. İnsanlar müraciət etməyə ünvan tapmırdılar. Ünvan tapmayanda da onlar məcbur olub qara bazarda onlara valyuta hansı faizlə, hansı kursla təklif edirsə, insanlar da məcbur olub həmin kursla razılaşıb valyutanın alınmasını və dəyişməsinin
həyata keçirirlər. Artıq valyutadəyişmə məntəqələri fəaliyyət göstərdikdən sonra bu qara bazar demək olar ki, tədricən öz-özünə bu bazar biraz məsafəsi daralmağa başlayacaq və ortadan çıxacaq. Qeyd edək ki, qanuna edilən yeni dəyişikliyə əsasən bu fəaliyyət sahəsində sərt nəzarət tədbirləri həyata keçiriləcək. Əvvəlki kimi spekulyativ fəaliyyətə bir daha yol verilməməsi üçün lisenziyalaşdırma şərtlərinə görə daha sağlam hüquqi şəxslər seçiləcək. Bundan əlavə, fəaliyyət zamanı kurs arasında fərqin çox olmaması da qanunla tənzimlənəcək. Səbuhi Turan, Xəyyam Nizamoğlu, İqtisadi Zona. Azərbaycanın avtomobil bazarında fərqli mənzərə yaranıb. Bir sıra avtomobil şirkətləri yeni avtomobillərini satmaq üçün nəzərə çarpacaq dərəcədə endirimlər edir. İşlənmiş avtomobillərin qiymətində isə əksinə bahalaşma müşahidə olunur. Hansı avtomobillər ucuzlaşıb və hansıları bahalaşıb? Bunu növbəti sujetdə araşdırmağa çalışmışıq. İkinci əl avtomobil bazarında qiymətlər yenidən artıb. Buna səbəb kimi ölkəyə gətirilən avtomobillərin sayının azalması göstərilir. Məsələn, 2014-cü ildə Azərbaycana 100 min avtomobil idxal olunmuşdusa, 2015-ci ildə 40 min, 2016-cı ildə isə ölkəyə cəmi 15 min avtomobil gətirilib. Digər bir səbəb isə dolların bahalaşmasından sonra ölkəyə gətirilən yeni avtomobillərin qiymətinin təqribən 2 dəfə artması göstərilir. 4 var axtarıram, qiymətlər də fantastik qiymətlərdir. Ağla gəlməyən qiymətlərə deyilir. Çox bahadır maşın. Yaxın durlar söyləyir. Ən çox əsas olan 4 fara Mercedeslərdə var, C-klasslərdə var. Hər bir maşında artım var, Prado-ları da var ciplərdə. Yəni, hər modeldə artım var. Köhnə maşınlarda arasa 1000-1500 manat artım var. Yəni, o da yenə deyirəm, ondan əlaqədərdir ki, yəni, elə bir 2000 maşının Azərbaycana gətirmək olmur ona görə. 3 ay bundan qabaq, deməli, bu maşınlar 4,5 idi, 4000 idi. İndi bu saat 5000-5500-dür. Son bir ildə 2000-ci ilə qədər istehsal olunan avtomobillərdə qiymət artımı 10-15%, 2000-2009-cu illərdə istehsal olunan avtomobillərdə 20%, 2009-2015-ci illərdə istehsal olunan avtomobillərdə isə qiymət artımları 20-30% arasında dəyişir. Məsələn, 2000-ci il istehsalı olan Mercedes E-klas avtomobilini ötən il 8500-9500 manat almaq mümkün idisə, indi həmin maşının qiyməti 11-12000 manat arasında dəyişir. 2009-cu ildə istehsal olunan Hyundai Sonataların qiyməti təqribən 3000-3500 manata qədər bahalaşıb. Texniki göstəricilərindən asılı olaraq bu avtomobillər 13000-13500 manata təklif olunur. 2012-2013-cü ilin Niva modelləri ötən il bu vaxtda deyək ki, 6000-6500 manat idisə, bu il indi artıq 7500-8000 manata bazara təklif olunur. Yəni, qiymət artımları bu şəkildə bütün markalar üzrə dəyişir. Ən çox qiymət artımı 2012-2015-ci illərdə istehsal olunmuş avtonəqliyyat vasitələrdir. Bu avtonəqliyyat vasitələrində təbii ki, qiymətindən asılı olaraq 30%-ə qədər qiymət artımı müşahidə olunmuş son bir ərzində. Qeyd edək ki, Koreya, Yaponiya və Avropa ölkələrində istehsal olunan ikinci əl avtomobillərin bahalaşması İran və Çin istehsalı olan avtomobillərə marağı artırıb. Səbuhi Turan, Mirəz İzmirəloğlu, İqtisadi Zona. Vergi orqanlarına işə qəbul olunan gənc kadrlarla görüş keçirilib. Tədbirdə çıxış edən Vergilər Nazirinin birinci müavini Sahir Məmmədxanov bildirib ki, işə qəbulun müsabiqə əsasında təşkili nəticəsində vergi orqanlarında gəncləşmə təmin edilib və vergi sistemində həyata keçirilən islahatların praktik nəticələr verilməsi ilk növbədə idarə etmə sisteminin peşəkar kadrlar hesabına komplektləşdirilməsi tədbirləri ilə bağlıdır. Vergi orqanlarında rəhbər vəzifələrinin 30%-dən çoxunu gənclər tutur. Vergi orqanına işə qəbul olunan gənc kadrlarla görüşdə çıxış edən Vergilər Nazirinin birinci müavini Sahir Məmmədxanovun sözlərinə görə, vergi orqanlarında xidmət keçən vəzifəli şəxslərin təxminən 47%-ni yaşı 35-dən az olan şəxslər təşkil edir. 2005-ci ildən indiyə kimi Nazirlik tərəfindən 12 müsabiqə keçirilib və imtahanlarda 14 min nəfərdən çox namizəd iştirak edib. Müsabiqəni müvəffəqiyyətlə başa vuran 1258 nəfər şəxs vergi orqanlarında işlə təmin edilib ki, bu da hazırda vergi orqanlarında xidmət edənlərin yarıdan çoxunu təşkil edir. Nazirin birinci müavini 2017-ci ildə vergi orqanlarına işə qəbulla bağlı keçirilən son iki müsabiqə barədə də məlumat verdi. Bu müsabiqələrdə iştirak etmək üçün ümumilikdə 4976 vətəndaş müraciət edib. Məlumat üçün bildirim ki, indiyə də keçirilmiş müsabiqələr içərisində həm müraciət edənlərin,
həm də namizəd kimi qeydə alınanların sayı baxımından ən yüksək göstərici məhz bu müsahibələrdə müşahidə edilir. Qeyd edilən müsahibələrin nəticələrinə görə 83 nəfər ehtiyat kadr siyasına daxil edilib və artıq onlardan 58 nəfərə analoji vakant vəzifələrinə təyin edilib. Sahir Məmmədxanov hər bir namizədlə fərdi qaydada müsahibə aparıldığını, onların bilik və bacarıqlarının, ümumi dünya görüşü və təhlil apara bilmək qabiliyyətinin yoxlanıldığını xüsusi vurğuladı. O, vergi işçilərinin peşəkarlığının artırılması məqsədi ilə görülən işlərdən də danışdı. Vergi işçilərinin peşəkarlığının artırılması məqsədi ilə Avropa İttifaqının qonşuluq siyasət çərçivəsində insan resurslarının inkişafı sahəsində Azərbaycan Respublikasının Vergilər Nazirliyinə dəstək adlı böyük bir twinning layihəsi həyata keçirilir. Bu layihə çərçivəsində Fransa və İspaniyanın təcrübəsi geniş öyrənilib, bir sıra mühüm sahələrdə təlimçi kadrlar hazırlanıb və yeni təlim metodları təsdiq edilib. Tədbirin sonunda yeni işə təyin olunan əməkdaşlara xidməti vəsiqələr təqdim edildi. Mən Azərbaycan Dövlət İqtisad Universitetinin Maliyyə Fakültəsini bitirmişəm. Mən yəni o universitetin o fakültəsini bitirməyim heç də təsadüfi deyil. Yəni mənim artıq bu orqan çoxdan neçə illərdir ki, mənim arzum olubdur. Ölkə iqtisadiyyatında və inkişafında Vergilər Nazirliyinin rolu mənim xüsusi marağıma cəlb edir. Vergilər Nazirliyi təkcə vergi yığmaqla deyil, həmçinin ölkə iqtisadiyyatını stimullaşdırmaqla, dirçətməklə öz fəaliyyət sferasını daha da inkişaf etdirir. İmtahanın şəffaf keçirildiyini yəni təsdiqləyə bilərik. Həm test, həm də müsahibə mərhələsi olduqca obyektiv və qərəzsiz həyata keçirilmişdir. Və imtahanda iştirak edən şəxslərə yəni dəqiq bilik və yüksək məntiqinə əsaslanmış imtahan oldu. Qeyd edək ki, Vergilər Nazirliyi ölkəmizdə işə qəbulu test üsulu əsasında keçirən ilk mərkəzi icra hakimiyyəti orqanlarındandır. Nazirliyin apardığı kadr siyasəti sahəsində uğurlarından biri də işə qəbul sisteminin tamamilə şəffaflaşdırılmasıdır. Səbuhi Turan, Teymur Hüseynov, İqtisadi Zona. İqtisadi zonadasınız, hörmətli tamaşaçılar. May ayının 30-undan etibarən sosial mənzilləri güzəşlə əldə etmək hüququna malik vətəndaşların müraciətlərinin qeydiyyatına başlanılacaq. Belə ki, Prezident İlham Əliyevin fərmanı ilə güzəşli mənzil sistemi haqqında əsasnamə təsdiq edilib. Hamı üçün maraqlı mövzu olduğunu nəzərə alıb, bununla bağlı Mənzil İnşaatı Dövlət Agentliyinin aparat rəhbəri Anar Quliyevi studiyamıza dəvət etmişik. Anar müəllim, bir də xoş gördük sizi. Xoş gördük, salam əleyküm. Biz yenə belə bir sualla müraciət etmək istəyirik. Təkrar olsa da, sosial mənzilləri kim ala bilər? Bu şərtləri bir daha açıqlamağınızı xahiş edirik. Əlbəttə. Güzəşli mənzilləri ala biləcək şəxslərin kateqoriyaları noyabr tarixində Can Prezident tərəfindən təsdiq olunmuş qaydalarla müəyyənləşdirilib və 11 kateqoriya aid insanlar güzəşli mənzil almaq üçün müraciət edə bilərlər. Biz həmin kateqoriyaları sadalayaq. İki qrupaya bölmək olar o şəxslər kateqoriyalarını. Qrupalardan biri deməli gənc ailə üzvü olan şəxslərdir və burada şəhid ailəsinin üzvü, milli qəhrəman və onun deməli ailə üzvləri, məcburi köçkün və ya ona bərabər tutulan şəxs, ən azı 3 il dövlət qulluğunda qulluq edən, o cümlədən dövlət qulluğunun xüsusi növündə xidmət keçən şəxs, ən azı 5 il dövlət ümumi təhsil məktəbində müəllim işləyən şəxs, fəlsəfə doktor elmi dərəcəsi olan şəxs və idman sahəsində xüsusi xidmətləri olan şəxslərdir. Bununla yanaşı yaşından və ailə vəziyyətindən asılı olmayaraq daha 4 kateqoriya müəyyənləşdirilib. Onlar da elmlər doktor elmi dərəcəsi olan şəxslərdir, ən azı 15 il dövlət qulluğunda qulluq edən şəxslərdir, ən azı 3 il hərbi xidmətdə olan, müddətli həqiqi hərbi xidmətdə olan hərbi qulluqçular istisna olmaqla və ən azı 3 il daxili işlər orqanlarında çalışan şəxslərdir. Bu şəxslər, bu kateqoriyaya aid insan, hər bir insan Azərbaycan Respublikasının vətəndaşı güzəşli mənzil əldə etmək üçün müraciət edə bilər. Güzəşt də nədən ibarətdir, onu da qeyd eləyək. Əsasən mənzillər bazar qiymətindən aşağı qiymətə olacaq. Bu əsas güzəşdir və bununla yanaşı Dövlət İpoteka Fondunun vəsaiti hesabına güzəşli, uzun müddətli kredit almaq imkanı da yaradılır vətəndaşa. Bildiyiniz kimi 30 ilədək həmin kreditin müddəti ola bilər və faizi 4%-dir, yəni güzəşli ipotekadır.
Və nəhayət mənzillər təmirli və mətbəx mebeli təchiz olunmuş şəkildə təqdim olunacaq. Bunu da bir güzəşt kimi. Əsasən də təmirli olması böyük bir müsbət haldır. Və şərtlərə tutam siz sadaladığınız şərtlərə cavab verən vətəndaş müraciət etmək üçün ilk olaraq nədən başlamalıdır? Hansı sənədləri toplamalıdır? Müraciət elektron sistem vasitəsilə həyata keçiriləcək. 24 may tarixində siz güzəşli mənzil elektron sisteminin əsasnaməsi təsdiq olunmuşdu. Və 30 may tarixindən etibarən artıq müraciət etmək mümkün olacaq. Elektron sistem elektron hökumət portalında yerləşir. İ-Qovaz ünvanında portalın ünvanıdır. Və vətəndaş sistemə daxil olaraq özü haqqında məlumatlar təqdim eləməlidir. Sənədlərə gəldikdə isə kateqoriyadan asılı olaraq dəyişir və biz agentliyin deməli internet səhifəsində mida.gov.az və yaxud da mida.az ünvanını yığaraq səhifəyə daxil olmaq olar. Ana səhifədə həmin güzəşli mənzil sistemi keçidi görə biləcək istifadəçi və sadəcə nümunə üçün kateqoriyalardan birini götürsək, misal üçün ən azı 5 il dövlət ümumi təhsil məktəbində müəllim işləyən şəxs, dövlət ümumi təhsil məktəbində staj müddəti göstərilməklə iş yerindən arayışı təqdim eləməlidir. Əmək kitabçasının təsdiq olmuş surətini, şəxsiyyət vəsiqəsi sözsüz ki, bir də həyat yoldaşının, əgər evlidirsə, həyat yoldaşının şəxsiyyət vəsiqəsi, nigah haqqında şəhadətnamənin surəti və əgər evli deyilsə, uşağının və ya uşaqlarının birinin doğum haqqında şəhadətnaməsinin surətini də təqdim eləməlidir. Qeyd etdiyimiz sənədləri yüklədikdən sonra vətəndaş, deməli, artıq onun müraciəti qəbul olunur və 5 iş gün ərzində ona cavab gəlməlidir. 5 iş gün ərzində onun həmin kateqoriya aid olub-olmaması ilə bağlı qərar verilməlidir və əgər kateqoriya aiddirsə, onda vətəndaşın şəxsi elektron kabineti yaradılır. Bu da onun mənzil əldə etmək hüququnu təsdiqləyir. Bu, onun mənzil əldə etmək hüququdur əslində artıq. Anar müəllim, siz özünüz də qeyd etdiniz ki, müraciət elektron qaydada olmalıdır. Təbii ki, elektron qaydada müraciət üçün asan imza və yaxud ki, elektron imza lazımdır. Bunun alma prosesinə də toxunaq, çünki vətəndaşlar bir daha məlumat olsun. Bəli, əlbəttə, dövlət xidmətlərinin, ümumiyyətlə, elektron hökumət portalında olan bütün xidmətlərdən istifadə etmək üçün elektron imzadan vətəndaş istifadə eləməlidir və qeyd etdiyiniz kimi, iki növ imzalardan biri ilə birindən istifadə edərək portala daxil olacaq vətəndaşlar. Elektron imza vətəndaşın elektron məkanda şəxsiyyət vəsiqəsini əvəz eləyən bir alətdir və hər iki imzanı əldə etmək üçün elektron qaydada müraciət edə bilər. Amma vətəndaşlara əlavə bir xidmət olaraq və onların rahatlığını təmin eləmək üçün bəzi asan xidmətlərində də sənədlərin qəbulu həyata keçiriləcək. Konkret olaraq Bakı şəhərində 1, 3 və 5 saylı asan xidmət mərkəzlərində və Sumqayıt asan xidmət mərkəzində. Yəni, vətəndaşlar sənədlərini orada gətirib təqdim edə bilərlər. Daha bir çox soruşulan sual var. Tutam, sosial mənzil almaq istəyən vətəndaşın aylıq gəliri nə qədər olmalıdır və vətəndaş ilkin ödənişi nə qədər etməlidir, onun aylıq ödənişi nə qədər olacaq və otaqların sayına görəmi belə bir hesablama aparılır? Qaydalara əsasən 10% ilkin ödəniş olunmalıdır, mənzilin dəyərinin 10%-i. Misal üçün, bir otaqlı mənzil üçün aylıq ödəniş 150 manata qədər olacaq çox güman ki, 130-150 manat civarında və müvafiq olaraq 3 otaqlı mənzil üçün, yəni ən böyük mənzil üçün aylıq ödəniş 300-350 manat ətrafında olmalıdır. Bildiyiniz kimi ilk layihə Bakı şəhərində Yasamal rayonu ərazisində həyata keçirilir, Yasamal yaşayış kompleksi və kompleks 1843 mənzildən ibarət olacaq. Hazırda tikinti orada artıq davam edir sürətlə, bəzi binalar artıq bir neçə mərtəbə qalxıb. Planlaşdırırıq ki, artıq bu il ərzində ilk mənzillərin satışı prosesinə başlanılacaq və ilk mənzillərin təhvil verilməsi də gələn il ərzində nəzərdə tutulur. Və bir məsələdə aydınlıq gətirək. Tutalım ki, adında bir mənzil olan vətəndaş sosial mənzil almaq üçün müraciət edə bilərmi? Tutalım, adında mənzil var, amma o mənzildə valideynləri və yaxud da ailənin digər üzvləri yaşayır. Bu proses necə tənzimlənəcək? Müraciət edə bilər, bəli. Bununla bağlı hər hansı məhdudiyyət nəzərdə tutulmaq qayda var da.
Aydın Danar müəllim, biz sizə təşəkkür edirik ətraflı məlumatlarınız üçün və studiyamıza vaxt ayırıb gəldiyiniz üçün. Çox sağ olun, mən təşəkkür edirəm mövzuya diqqət ayırdığınız üçün. Hörmətli tamaşaçılar, siz isə Azad Azərbaycanla Vergilər Nazirliyinin birgə layihəsi olan İqtisadi Zona verilişini izləyirdiniz. Yeri gəlmişkən, vergi qanunvericiliyi və inzibatçılığı ilə bağlı istənilən məlumatı istənilən vaxt Nazirliyin 195 çağrı mərkəzi, xidmət mərkəzləri, eləcə də rəsmi və sosial şəbəkələrdəki səhifələri vasitəsilə əldə edə bilərsiniz. Qarşıda valyuta məzənnəsi haqqında məlumatımız olacaq. Sağ olun, diqqətiniz üçün təşəkkür edirik. Valyuta məzənnəsini Access Bank təqdim edir. Valyuta məzənnəsini Access Bank təqdim etdi. Sizin yerli Avropa bankınız.